qabiliyyətini itirmiş insanlara kömək eləmək üçün hazırlamışıq. Layihəmizi hazırlayarkən bir ədəd Arduino setindən, ultrasəs sensorundan, buzzerdən, düymədən istifadə etmişik. Həmçinin biz layihəmizi hazırlayarkən onlardan əlavə 3 ədəd LED işıqdan istifadə eləmişik. Layihəmizin işləmə prinsipi necədir? Biz əvvəlcə düyməni basaraq layihəni aktiv hala gətirməliyik. Gördüyümüz kimi bir ədəd LED işıq yanacaq. Ondan sonra biz ultrasəs sensorunun qarşısına maniyə göstərdikdə digər işıqlar yanmağa başlayacaq. Həm bu sensorda səs yaymağa başlayacaq.